Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nâsirîn ve mu'în. Elhamdülillâhi rabbil âlemîn. Essalâtu vesselâmü alâ Muhammedin ve âlihi tâhirîn. Ve lanetullâhi alâ a'dâihim ecmaîn min el-âlâ ilâ liqâ'i yevmiddîn. Rabbi şrah li sadri ve yessir li emri ve hlul 'uqdete min lisânî yefkahu kavlî. Bu günlerim ben bu karara geldim ki Hazreti Zeynep ve Hazreti Ebu'l-Fezr'in kimliğinden de danışıp Hazreti Zeynep barisinde bugün danışmak istedim. Hazreti Zeynep deyende Kərbəla hadisesi asosiyası oldu. Mən istedim Kərbəla hadisesinden yok, Hazreti Zeynep'den danışıp baxmayalım ki mövzumuz Kərbəla hadisesidir. Ama Hazreti Zeynep'den ümumi olarak danışacağım. Tabii ki Hazreti Zeynep'in hayatı barisinde bize en çok hadiseler Kərbəladadır ve Hazreti Zeynep'in zuhuru da Kərbəladadır. Hazreti Zeynep Kərbəla ilə zuhur elədi. Yaxşı. Ona görə də mən Hazreti Zeynep'den danışanda Kərbəlasız danışa bilmərəm. Yani Kərbəla mütləq yanında olmalıdır. Ama Hazreti Zeynep'in özündən danışacağım. İstəyirəm bu xanımı tanıyaq. Bir dənə məsələ deyim sizə dostlar. Həm də niyə tanıyaq? Həm görəcəksiniz ki necə əzəmətli bir kəsdir. Çünki bir dənə bu məsələ deyim sizə ki Hazreti Zeynep'in insanların təkamül və ahirət həyatlarında şahsən bizzat rolu vardı. Allah'ın hüccətlərindən başqalarına belə şey aid deyil. Çünki Allah'ın hüccətləridir bu işe baxan. Amma Hazreti Zeynep bir biçimdə yaradılıb ki, mən bugün nə oxuyacağım görəcək sizi. Çünki o insanların həyatında da önəmi var. Yəni insanların, imamların köməkçisindən əlavə insanların bir mənada təkamülündə və insanların aqibətində onların yeri var. Bu çox maraqlı nüansdır. Bəzən biz elə başa düşürük və doğrudan da məsumdan başqaları məsumun sisteminə xidmət edir. Bütün alimlər, ariflər, hətta şəhidlər hamısı məsumun sisteminə xidmət edir. Biz özü o baş bilənlərin içində dövür. Yəni, özü idarə heyətinin içində dövür. Bildiniz, sistem var orada, köməkdir. Amma mənim əqidəm budur ki, Həzrəti Əbəl-Fəzlə, Həzrəti Zeynəb sistemin içindədirlər. Babəl-Həvayid sistemin içindədir. Və bunların, belə deyim, insanların aqibətində, həm dünyadakı, həm ahirətdəki aqibətində bunların şəxsən öz rolları vardır. Mənim əqidəm budur və bugünkü xütbəmdə bunu sizə çatdırmaq istəyəcək. Ona görə də bu xanım izlənilməli xanımdır. Bu xanım dərk edilməli xanımdır. Bu xanım diqqət edilməli xanımdır. Bu xanım insanın vurğun olduğu, sevdiyi, məhəbbət bəslədiyi, diqqətində saxladığı xanım olmalıdır. Çox nəhəng insandır. Mən də oxuyacağım sizə. Siz görəcəksiniz ki, mən şişirtmirəm də. Görəcəksiniz, hələ mənim kim adamda. Görəcəksiniz ki, mən şişirtmirəm. Bax, sizə bir dənə hadisədən danışıram, sonra keçid alıram orada. Hadisənin biri budur ki, bir alim var idi. Mən bunu tez-tez danışıram sizə. Bu alim deyirdi ki, qızı danışır. Deyir, atam dünyasını dəyişəndə, mən dedi ki, qızım, mən özümdən gedib gəlir. Mən haçan sənin əlini sıxsam, mən 30-dur. Qaldır, oturur, əmmaməmi də gətir, qoy başını. Qız deyir ki, gedirdi, gəlirdi, yuxudur. Mən deyir, ağlamışdım, yatmışdım, yuxulamışdım bunun üstündə. Bir də gördüm, əlimi sıxır, durdum, oyandım. Tez onu yadıma düşdü də dedikləri, arxaya otuzdurdum və əmmaməsini qoydum başına. Deyir, gördüm, bir salam verir. Əssalamu aleyk, ya Resulallah. Əssalamu aleyk, ya Əmir Əl-Mumin. Əssalamu aleyk, ya Fatımət. İnsan aqibətinə baxır, özdə bilirmiş ki, gələcək. Yəni, gözəl həyatdır. Biz seyircilərik. Mən danışan siz də dinləyə, kimlərin isə həyatı. Amma adamlar rol oynayırlar. Bizlər də seyirciyik. Deyir, gəldi İmam Hüseyin Əleyhissalamə salam verdi. Sonra dedi ki, Əssalamu aleyk, ya Zeynəbə Kubra. Deyir, can, sən də gəlmişsən. Mən çox ağlamışam sənə. Sənlə mənim çox rabitəm oldu. Görürsünüz, Həzrəti Zeynəbin baş üstə gəlməsi. Baş üstə gəlmək məsumların ümmətidir deyə özləri gəlirlər öz balalarının başının üstə. Zeynəbin gəlməsində nəsə var?
değil. Ben bunlar net olarak danışmıyorum ama bunlar iddialar. Ben başa düştüğümü danışıyorum. Niye? İndi size hadisler okuyacağım Hazreti Zeynep'ten. Göreceksiniz ki, ben dediğim olabilir. Ben onları okuyup çıkış edeyim size. İndi size okuduksa onları göreceksiniz. Hazreti Zeynep bak, bel adamdı. Ben bunu da hadislerden de çıkardıram. Ki onlar. Onun da bu hanım da bizim ruhiyemizde öyle bir sinhiyyeti var. Bu hanımın da bir başka bir bendelikte rolu var. Ha bunu unutmayın. Onun için de Zeynep xidmətçisi, Zeynep aşığı olmak bizim hedeflerimizden biri olmak. Hazreti Zeynep'i tanıma, ona tapınma, ondan razuniyaz eləmək, ona təvəssül eləmək, onu sevmək, onun müsibətini yad eləmək. Yani o bir kadındı deyə yok. O bir müsibət görmüş adamdı deyə yok. Hazreti Zeynep'in əzəmətindən biri budur ki, Kərbəla Hazreti Zeynep'lə qaldı. Təzə sözdür bu? Yox, təzə sözdür. Siz bunu bilirsiniz. Amma mən sizə onu bir tərəfini deyirəm ki, görəcəksiniz ki, təzə sözdür. Kərbəla Hazreti Zeynep'lə yox, qadınla qaldı. Hazreti Zeynep və hanım Zeynep kimi qadınlar olmasaydı, Kərbəla itib batmışdı. Bax, mübarizə metodu iki cürdür. Bir qılınc var, xəncər var, mübarizə budur. O mübarizəsini söndürdülər. İmam Hüseyni, Kərbəla da o mübarizəsini söndürdülər. Yezidi peşman edən kəs Həzrəti Zeynəb idi. Qılınc xəncərlə yox, qadınlığı ilə. Həzrəti Zeynəbin qadınlığı gəldi gündür. Qadın lazımlı var. Onun öz mübarizə metodu var. O elə övlad yetişdirir ki, gedir Yezidin dizin bükür. Xanım yetişdirir onu. Və Həzrəti Zeynəb qadınlığı ilə və o qadınla Fatimə və Səkinə Ümmü Gülsüm, Həzrəti Zeynəb hamısı əl-ələ verdirə danışdırır. İmam Səccad danışmaq istəyirdi ki, İmizəyətli öldürəcəm onu. Kişinin metodu girmirdi. Həzrəti Zeynəb, yəni qadın mübarizəsi olmasaydı Kərbəlanı batırmışdılar. Qadın gəldi, çıxartdı. Bu şeyin birində sizə deyim, Həzrəti Zəhra. Həzrət Əl-Əleyhissalamı ki, tərki silah elədilər, qadın başladı mübarizəyə. Neynədi Həzrət Zəhra? Ağladı. Ağladı onların burnundan gətirdi hər şeyi. Dedilər ki, ya Ali, dostlar, ya Ali, apar bunu. Ya gecə ağlasın, gündüz yata, ya gündüz ağlasın, dedilər. Həzrət Zəhra dedi, ağlamamı saxlamayacaq. Əl-Əleyhissalam apardı onu hüzün evi dişdi ki, orada ağlasın. Yəni, amma mübarizəm dedi, davam edir. Görürsün, qadın mübarizəsi. Qadın kişi məsələsi vəzifəyə uyğundur. Necə burada ön cəfədə olan var, arxa cəfədə olan var. Biri müəllim olar, biri hərbiçi olar. Amma hamı cəmiyyətə xidmət eləyir. Biri elm adamı olar, biri sənət adamı olar. Nə mənası var, nə fərqi var? Biri xütbə eləyən olar, biri eşirən olar, biri yeməyin bişirən olar. Biri qadın olar, biri kişi olar. Mən bunu onlara danışırdım ki, qadın deməsin, niyə belə? Həzrəti Zeynəb niqabla gəzən adam idi, amma çıxdı orada danışır. Həzrəti Zəhraya, Peyğəmbər gəldi ki, bir gün evləndiniz. Sizə iş təyin eləyirəm. Əli, çöl işlərinə baxacaq, Həzrəti Zəhra ev işlər. Xanım Zəhra sevindi. Amma o Zəhra bir gün gəldi, çıxış elədi. Həzrəti Zeynəb, bilirsiniz, İbn-i Ziyad var, İbn-i Ziyadla danışdı və İmam Səccad Əleyhissəlam bir-iki dənə söz atan kimi Ziyadın beyni söndü. Bu ciddi məsələdir. Dostlar, mən bunu xütbələrdə elə belə dedi ki, öldürürəm bunu. Durdu qabağa ki, öldürürəm, Həzrəti Zeynəb özün atdı qabağa. Dedi ki, məni sorun. Həzrəti Zeynəb qadınlığını fövqünə çıxdı. Həzrəti Zeynəb iki dənə övladı dünyasını dəyişdi, çıxmadı bayraq. Sən anasan, çıxsan nə olacaqdı ki? Ruhiyyənin böyüklüyü əzəmət olur ki, o yerdə ədəblərə riayət edir. Ədəb vaxtıdır. Övladların ölüb, iki dənə oğlu ölüb, cavan oğlu nə baş verir? O qədər əzəmətli adam ki, öz yerindədir. O qədər əzəmətli adam da öz yerində. Və Həzrəti Zeynəb ölüm hadisəsi, o şeyə, deməli, şeyə aparırlar, aşura oldu, axşam tərəfi bunları yığdılar, aparırlar. Aparanda qətilcahdan apardılar. Qətilcahdan aparanda, qətilcahla xeymələrin yorubisi də uzaqdır. Qətilcah hardadır, xeymələr hardadır, bildiniz? Yəni, hamısı gedə bilmirdilər ora. Həzrəti Zeynəb çıxıb təpənin üstündən baxırdı. Aparanda Həzrəti Zeynəb getdi Hüseyni başsız gördü. Həzrəti Zeynəb də İmam Hüseyni tapıb. Təsəvvür edirsiniz, Həzrəti Zeynəb İmam Hüseyni tapıb. Tapıb başsız bədən. Ağladığı yerdə birdən gözü sataşdı İmam Səccadın ruhu bədəndən çıxır. İmam Hüseyni qoydu orada,
gözünün yaşı, kurudu kastımam Səccadın üstünə. Dedi ki, kardeşimin balası, ne olub, ne baş verib? Səni belə halı pərşən görürüm, ruhun bədənindən çıxır az qala. İmamətin arxasındaydı. Görürsünüz, yani bu kadın, ne baş verir bu kadında? Yəni, kadınlığın fövqünə çıxır. Yəni, insanlığın fövqünə çıxır. Yəni, vəzifənin arxasında olub bu kadın. Nədirsə, bu kimdirsə, bu necə bir xanımdırsa, sizdə bir dənə fikir yaranar ki, bəs orada eşitdi ya İmam Hüseyin əleyhissalam, İmam deyir, mən Həzrəti Səccad deyir, mən bibim mənə qulluq eləyirdi xeymədə. Qonşu xeymədə də İmam Hüseyin əleyhissalam silahları düzəldirdi, əl gəzdirirdi, şeir oxuyurdu. Şeirdə deyirdi ki, dolayısıyla da ey kərvan, sən gedirsən, hamını aparacaqsan, təxmini belə edir, şeir. Deyir, bir dəfə oxudu, qutardı, deyir, bibim də dolub məndə. İkinci dəfə bir də oxudu. Deyir, bibim özünü saxlaya bilmədi. Ağladı, qaçdı o xeyməsən ki, Hüseyin, sən ölümdən danışırsan, mənim yanında ne belə şey danışırsan, de, sənin ölümünü mən dözə bilmərəm. Həzrət deyir, İmam Hüseyin əleyhissalam dedi ki, bacı, hamı öləcək. Hər kəs ölməyə məhkumdur. Cəddimiz Peyğəmbərdir. Gördü ki, İmam Hüseyin əleyhissalam demədi ki, yox, bacı, mən şeirdir, oxuyuram. Belə deyən ki, Həzrət Zeynəbin ürəyi getdi. Sən mənə sual edərsən ki, bəs kəsilən başdakı halı hara, burdakı şey nədir, bəs elə bir dözümsüzdür. Mən sənə deyim, baxın, Həzrəti Zeynəbin İmam Hüseynə münasibəti imama münasibəti idi. Həzrəti Zeynəb çox mərifətli adam idi. Mərifət elə bir şeydir ki, hadisəni, olduğu kimi sənə, bizi bu idrakda vardı, idrak vasitələrində hüsuli idrak var, hüzuri idrak var. Hüsuli idrak bizim çövdən aldığımızdır. Amma bizim mərifətimiz psixoloji mərifətdir, elmi mərifətdir. Əlbəttə qəlbimizdə də bir nuraniyyət var. Amma Həzrəti Zeynəbin mərifəti hüzuri mərifət idi. Onların bir-birinə mərifəti hüzuridir. Hüzuri mərifət budur ki, yəni onun kimliyini olduğu kimi hiss edir. Həzrəti Yaqub Yusuf üçün ağlayırdı, gözü kör olurdu. Allah şəfa verirdi, bir də kör olurdu. Artıq onların eşqi getdi paltara sirayət elədi. Paltarı götürüb gözünə sürtürdü, açılırdı. O deyir, onlarınki övlad ata münasibəti də ölüydü. Övliyanın bir-birinə olan sevgisidir. Və bu mərifət hüzuridir. Hüzuri mərifətdə biz İmam Hüseyin əleyhissalamı müsibətində heç nəyə anlamamışıq. Anlasa ölərik. O Arif deyirdi ki, alim idi. O mərsəxanlara demişdi ki, Qasım rozası qadağan edirəm məndə. Oxumayın. Necə bir mərifət edəcəkdir? Qasım rozası oxuyarsız ölərəm. İmam Hüseynin ölümü böyük bir hadisədir. Elə bir böyük hadisə ki, biz başa düşmürük, ağlayırıq psixoloji mərifətlə. Az deyirik, əlhəmdülillah, mən başqa söz demək istəmirəm, Zeynəbi tanıtmaq istəyirəm. Zeynəb Hüseynin məzlumana ölümünü götürə bilməyəcək mərifət. İnci ürəyə getdi. Və Həzrəti İmam Hüseyin ə.sələm ona imaməti ilə təsəllü verir. Həzrət Səccad deyir, durdurdu, dedi ki, bacı, xahiş edirəm. Və belə də danışdı. Bacı xahiş edirəm, məndən sonra bu karvanın sahibi sənsin. Ondan sonra Həzrəti Zeynəbin getdi hər şeyi. Görürsünüz, ondan sonra yük düşdü üstünə. Həzrəti Zeynəbin gözünün qabağında işləri elədilər ki, qadındır, belə bükülsün, sınsın. Həzrəti Zeynəbi sındıra bilmədi. Əksinə danışdı, əksinə sındırdı onları. Yezidi sındırdı, Yezid. Əzəmətli idi, siz elə başa düşməyin, əzizlər, Yezid bir xəlifə idi, Yezidi susturdu, Yezid tövbə elədi, Həzrəti Zeynəb elədi onu, İbn-i Ziyadı çöktürdü, İbn-i Ziyadı dedi, öldürəcəm bu qadını, öldürəcəm, o belə deyişdi, bir kişi yandaşı dedi ki, onu da öldürsən, Allah bir yavrular, onları susturur, özə biz nə, Quran ayəsi ilə, məntiqlə sındırırdı onları. İndi bax, o xütbələrdə mən oxuyarım, amma mövzumuz o deyil, gələn dəfə də ondan danışacaq, necə sındırırdı, məntiqlə sındırır. Kufədəki xütbəsi, Allah haqqı alimlər bunu yazırlar. Həmişə zikri müsibət kimi deyilir deyə araşdırmırıq. Alimlər yazır ki, kesinlə qədər dedim sizə. Dedi, uskut. Uskut demək nə? Alim şey, rəvayət edən deyir ki, nəfslər sinələrdə həbs oldu. Deyir, hətta heyvanların boynundakı zınqrov da diyandı. Zınqrov, sən necə dayana bilərsən? Heyvan, sən nə başa düşdüncü nə deyilir? Və yaxud orada uşaqlar var idi. Elə adamlar vardı, səs onlara çatmamışdı. Nə baş verir? Yəni, əzəməti həddindən artırır. Həzrəti Zeynəbin
o ruh cüzü həddindən artır. Və o işləri gördü Həzrəti Zeynəb. Bütün Kərbəlada qeyrət çəkdi. Siz təsəvvür edirsiniz, İmam Hüseynin arvadlarını, cavan qadına, hamısının qeyrətini o çəkirdi, qabaq tapardı. Bütün qamçılar ona dəyirdi. Yemək yemeyib su içmirdi. Başa düşürsünüz, bütün hər şey onun öhdəsində. Gözünün qabağında İmam Hüseyni aparırdılar, sınmırdı. Qadın necə sınmır? Həzrət Zeynəb qadın idi, amma belə bükülmədi. Gözünün qabağında İmam Hüseynin başını əydilər İbn-i Ziyadın qabağında. Ən böyük müsibətdir bu. Həzrəti Zeynəb bu işləri görürdü, amma sınmırdı. İndi gəlin, indi mən burada söhbətimi qutardım bu görüntülərlə. İndi gələk görə Həzrəti Zeynəbdə nə baş verir? Gəlin Həzrəti Zeynəblə tanış olaq. Uşaq anadan oldu, ad qoymaqda Peyğəmbər deyir ki, vəhiy gözləməliyik. Vəhiy bizə deməlidir. Həzrət Cəbrail xəbər gətirdi ki, bunun adı Zeynəbdir. Zeyn o əb, atasının ziynəti. Adını belə qoyur. Həzrət Əli ilə bağladı. Atasının ziynəti. Balaca yaşlarından 5 il Peyğəmbərdən bir yerdə o. 5 il bu xanədanda böyük. Böyüdüyü özdə ərifəyə baxın, yəni kimlər? Peyğəmbəri görüb, 5 il 5 yaşına qədər ondan bir yerdə olub. Mən də bəzi söhbətlərini sənə nəql edəcəm. Həzrət Əlinin evində böyüyüb. Həzrət Zəhranın sirdarı olub. Həzrət Zəhra onunla danışırdı, gələcəm. İmam Həsən, İmam Hüseyn. Özü də özüdür, Zeynəbdir. Bu 5 dənə, 6 dənə aləmlərin Allahının ən əzəmətli kəslərinin yanında, qucağında böyüyüb. Həl-Ətâ surəsindəki adamlardan biridir. Özü də bilirsiniz də, İmam Həsən İmam Hüseyindən sonra dünyaya gəlib. Bəzilərlər bilirlər ki, İmam Hüseyindən böyükdür. Amma İmam Həsən İmam Hüseyindən sonra dünyaya gəlib. Peyğəmbər dönəmində Peyğəmbərin nəvəsi idi. Peyğəmbərlə idi bu qız. Peyğəmbərlə baba-bala bir yerdədir. Hətta gəlib bir dəfə ona yuxu danışır. Deyir ki, babaca, qorxur, narahat olur. Bir dəfə gəlir, deyir ki, baba bir yuxu görür. Özü də qaçır Peyğəmbərin yanına. Gəlir ki, baba bir yuxu görmüşəm, sənə danışır. Deyir, buyur qızım, danış. Nə yuxudur? Deyir ki, baba, mən yuxuda gördüm ki, çox qorxdum, deyir, elə ayıldım. Deyir, yuxuda gördüm ki, küləyə əsirdi, möhkəm. Və hər şey qarışdı bir-birinə. Hər şey bir-birinə qarışanda, gördüm ki, mən qorxuram, narahatam. Bir ağac var idi, o ağaca pənah apardım. Getdim möhkəm küləkdə, o ağacdan yapışam. O ağacdan yapışmışdım ki, birdən ağac kökündən qırıldı. Kökündən qırıldı, belə. Mən deyir, bu vaxtı gördüm narahatam, o ağaca bir budağından yapışdım. Bir az keçmiş gördüm, o qırıldı. Sonra bu budağından yapışdım, gördüm, o da qırıldı. Sonra deyir, getdim, iki bitişik budaq var idi, oradan yapışdım, o da qırıldı. Deyir, Peyğəmbər qəmləndi, dedi, qızım, o ki ağac görmüşdün, ha, o ağac mənə, tezliklə gedərəm. O iki dənə budaqlarda atanla, anan, iki bitişik budaq isə qardaşım Həsəndən Hüseyin danışdı. Mən bir dənə bir şey təəccüb edirəm, yəni, balaca qıza belə şey deməzlər, ha. Niyəsə bu qıza danışırdılar hər şeyi, bu qıza niyəsə danışırdılar. Bilirsiniz də bunun ləqəblərindən, bilmirəm, iki dənə ləqəbinin adını çəkəcəm. Biri Ümmül Məsaibdir, müsibətlər anasıdır. Və Həzrətin, Peyğəmbər bunu danışdı o qıza. Danışdı, maraqlıdır, buna hər şeyi deyirdilər. Gücü var idi, yoxsa öyrədirdilər. Mən bax, bilmirəm bunu. Peyğəmbər deyirsə, nəsə var burada. Sonra Peyğəmbər dünyasını dəyişdi. Baba etkisi, yəni... Xanım üçün necə idi? Çox keçmədi, Peyğəmbərdən də 70 gün sonra, bəzi rəvayət əsasən, Həzrət Zəhrə dünyasını dəyişdi. İndi Həzrət Zəhrə 70 gün təxmini evdə yaralı qalıb, bu qız da ondan bir yerdə. Yəni, balaca qız ola, bu anası xəstələnə, ya atası xəstələnə, o qızın ölümüdür. 70 gün anası Zəhranın yanında qalıb, anası Zəhrənə bir yerdə, anası Zəhranın dualarını eşidib və müsibətlərini görüb və xanım Zəhrə də başlayır ondan. Bəzi vəsiyyətlər eləmə. Nə bilim, gətirir, köynək ki, verir ki, mənim balama bu köynəyi verərsən, Hüseynin bir pis günü olar, verərsən ona. Balaca qızdır. Nə bilim, Hüseyn üstündən belə olur, ondan müğayyət olar. Belə eləyirsən. Başlayır, hər şeyi danışma, qıza danışma, hər şeyi danışma. Ona görə Əli Əsqərdə belə deyirdi. İmam Hüseyn Əlisələm Əli Əsqəri əbanın altında gətirəndə dedi ki, mən çox yaralar bağlamışam, gətir. Gətir mənə. Ondan sonra
Həzrət Əlinin, bax, Həzrət Əlinin, o 5-6 yaşı var idi Zəhrə binəsini dəyişəndə, Həzrət Əlinin bütün məzlumiyyətini axıra qədər gördü. Bax, bu hadisə məni həmişə fikirləşdirir. Də balacaydılar, o, anasız qaldı, nə bilim də, nə çətinlikləri oldu, nə elədi, Əl-Əli Səlamında, belə, falan. Hətta Ümmülbənin, Allah rəhmət eləsin ona, Allahın salam salamatı olsun ona, Əbəlfəz anası. Adı Fatimə idi. Fatimə hər dəfə çağırılanda deyir, uşaqlar diksinirdilər, Həzrəti Zeynəb diksinirdi. Deyir, özü deyir ki, mənim adım deyir. Ümmülbənin, yəni övladlarımın anası, adını qoy. Və Həzrəti Zeynəb, mən bu hadisəni indi bəyək deyirdim, heç deyir. Orada nə baş verdi? Əl-Əleyhissalamın başına xəncər vurdular. Xəncər vuranda İmam Həsən İmam Hüseyn özünü yitirdi məscidə. Əl-Əleyhissalamı götürdülər, qoydular bir xalçanın arasına, kilimin arasına, gətirirlər evə tərəf. Evə tərəf gətirəndə evə çatana öz Əl-Əleyhissalamın başı paralanıb da, başı paralanıb zəhərli xəncər. Əl-Əleyhissalam özünə gəldi, təsəvvür eləyin nə dedi, dedi ki, məni qoyun yerə öz ayağımla girimsə, Zeynəb məni bu qədər də görməsin. Yəni, bilmirəm, nə isə Həzrəti Əl-Əleyhissalam Zeynəbdən onu bir mənada gizlətməyəcək. Elə bir yazığı gəlirdi ona, elə bir bilirdi ki, yəni bundan elə nə gizlətsək qənimətdir, hər nə. Axırda da onu sudursan, xəstəsən, dedi, yox, o Zeynəb mənə belə görür. Bu, sıradan bir məsələ deyil idi, Həzrəti Zeynəbin bir məsələsi var idi. Nəysə, sonra İmam Əl-Əleyhissalam dünyası məzlumana dəyişdi və Həzrəti Zeynəbin məzlumiyyəti, ata itkisi, və çox keçmədi ki, İmam Həsən Əleyhissalamın daha şiddətli məzlumiyyəti. Həzrət Zeynəb bir evdə oturan bir qadın deyil, Həzrət Zeynəbin ürəyini dağlayan bir məsələdir. Ki, insanlar Əhl-i Beytdən üz döndəriblər və cəhənnəmə tərəf gedirlər. Və Həzrət Zeynəbi çox narahat edən məsələ idi ki, gəliblər Həzrət İmam Həsənə şəmatət edirlər, onu sən möminlərin izzətini aradan aparansan deyirlər, Həzrəti Həsən Əleyhissalam, sən möminlərin izzətini aradan aparansan falan, bunun hamısını dedi. Və bu azmış kimi öz Həzrəti İmam Həsənin öz arvadını yolundan çıxardırlar, Həzrəti öz arvadı zəhərləyir. Və İmam xanım Zeynəb gəlir, İmam onu çağırdırır, axır vaxtlardır. Xanım Zeynəb gəlir, İmam da qaytarır da zəhərlərini qaytarır və parçalanmış ciyərləri gəlir peşdə tökülür Həzrəti Zeynəbin qabağına bu müsibətlərini görür. Və bilirsiniz İmam Hüseynə nə deyirdi? İmam Hüseyin ki, orada şeir oxuyanda ki, ürəyə getdi, orada deyirdi ki, İmam dedi ki, bacı, möhkəm olmalısan. Möhkəm olmalısan, bax, babam Peyğəmbər də getdi, atam Əli də getdi, yəni psixoloji də ona kömək edirdi həm də. Hamısı getdilər, yəni bu dünyada heç ses qalmadı. Orada onu dedi, o dedi ki, qardaş, Peyğəmbər gedəndə atama sığındı. Atam gedəndə, məsələn, anama sığındı, anam gedəndə atama sığındı. Sonra Həsənə sığındı. Bilirsiniz, bu Allahın təcəllüsünü orada gördü. Bax, bir dənə Hüseyin ibn Bura keçirdi anasını bir tarixdən sonra. Özüm tarixi danışa-danışa gəlirəm ki, necə oldu Zeynəb, oldu, deyil mi? Nə baş verir, bu kimdir? Bura gələcəm ki, Həzrəti Zeynəb daha çox mərifət sahibi idi deyə, daha çox mərifət, daha çox məzlumiyyəti hiss elətdirirdi. Əl-Əleyhissalam çox mərifətli adam idi, Peyğəmbərdən sonra ən mərifətli insan oldu da. Əl-Əleyhissalam bir dənə sözdür, çox qəribə sözüdür. Əslində, səbir sahibi deyirdi ki, ey Peyğəmbər, dünyada bütün müsibətlərə dözərəm, amma səndən ayrılığa dözmək mənə çox çətindir. Yəni, övliya, öbürü övliyanın ayrılığına, hətta dünyəvi ayrılıq, deyil mi? Həqiqət aləmində yenə bir yerdədir, amma dözə bilmir. Bilirsiniz, onlar bir-birini görməsə, dözə bilmir. Həzrəti Zeynəbin İmam Hüseyin Əleyhissalamın mərifəti fövqəladə idi. Bilirsiniz, fövqəladə. Ona görə ordu ürəyə getdi. Ona görə də dözə bilmirdi bəzi məsələlərə. Ona görə deyir ki, qardaş, düz deyirsən onların ölümünü, amma mənim onlardan sonra mənim nəfəs aldığım yer sənə. Ona görə bir ildən də artıq yaşamaq. Bir ildən artıq yaşamaq. Elə Hüseyin deyə qalır. Çünki bilirsiniz, yenə deyirəm, bizim Əhl-i Beytə hüzuri mərifətimiz yoxdur. O Əhl-i Beytin arşiviyidir. Qardaşı da öyle deyir, imami. Və imamın ən xalis tərəfdarıydı. Aşiqiydi. İmam Hüseynin aşiqiydi. Tərəfdarıydı. Bax bu Həzrəti Zeynəbi görüntüləri. Necə oldu Zeynəb belə oldu? Həzrəti Zeynəbin kimliyi barəsində biraz da qoyub dərdinə gedir. Həzrəti Zeynəb ki, Zəhra ilə Əlinin övladı idi, təbii ki, belə olacaq.
o paç sülbdən gələn bir adam insa, təbii ki belə olacaq. Elmi lədunni. Deyir, imam deyir ki, bibim Zeynəb, alimətin bir qeyri müəllim. Desən belə deyir də, o şey. Deyir ki, o müəllimsiz alimədir. Yəni, elmi lədunni. Onun heç kəs elmi öyrətməmiş. Elmi lədunni. Və bir ləqəbi var idi, bəlkə də çoxunuz eşitməmişsiniz, bəlkə də heç kimi eşitməmişsiniz. Bir ləqəbi var idi, həzrəti. Abidətul Ali Əli. Çox maraqlıdır bu. Çox maraqlıdır. Həzrəti Zeynəbə Əli ailəsinin abidi deyirdilər. Belə bir ləqəblə məşhur idi. Adam elə bir ibadət edirdi ki, elə bir məhəbbəti var idi, elə bir bəndəliyi var idi ki, Allaha. Allahla rabitəsi elə bir həddə idi. Sizə üç dənə fakt deyirəm. Əvvəla bu ki, adını qoyublar Abidətü Ali Əli. İlk şey bu idi ki, Həzrəti Zeynəb yol boyu ibadətindən qalır. Müstəhəb ibadətlərdən qalır. Gecə namazlarını belə təxirə salmaq. Biz İmam Səccad gördüm ki, acdır, ac və sürdür, uşaqlara verilir. Verilən yemək və sular uşaqlara verilir, taqətdən düşmüşdü. Və amma gecə namazlarını qılırdı. Həzrəti Səccad deyir ki, gördüm ki, oturulu qılır gecə namazlarını. Heç bir şey onu Allaha ibadətdən saxlaya bilmir. Heç bir şey. Bax, bu onun bəndəliyinin bir nümunəsidir. İkinci nümunəsi bilirsiniz nədir? Faktları deyirəm də sizə. Gəldi, İmam Hüseyn Əleyhisselamın başın, başsız bədənini tapdı, cənazəsinin üstündə dedi ki, ilahi, bu qurbanı bizdən qəbul edin. Bax, bu söz var, ha, dostlar. Bu söz, siz elə bilirsiniz ki, müsibətə düşmüş bir kəsin çarəsiz nalələridir. Həzrəti Zeynəb Allahla danışır, ha? O Allahdan qafil deyil. Allahla danışır Həzrəti Zeynəb. Mərifət və diqqətlə deyil. Gəldi İmam Hüseynin baş üstünə, Allahla rabitəsi və bəndən münasibət edir. Dedi, ilahi, qurban vermişəm. O, haqq hesab üçün də demir, deyil, bəndəliyin göstərir. Dedi, ilahi, qurbanı məndən qəbul edir. Hüseyin kimi qurban gör, mənəviyyatının Allahla rabitəsinin hansı yerindədir ki, Hüseyni yadından çıxardır və bu qurbanını qəbul edir. Bir nüansı nə idi? Onun ibadətinin və bəndəliyinin hansı dərəcəsini görmüşdü İmam Hüseyn əleyhissalam. Aşura gecəsi o hadisələrdən sonra gəldi ona dedi ki, ya uxda, İmam Hüseynin sözüdür. Dedi, ya uxda, yəni bacı da, la tənsinifi nafilətindir. Məni gecə namazlarında unutma. Sən də söz deyib, nə deməkdir ki bu? Yəni, dedi ki, bacı mənim dua elə də, hə, iltimas dua. Görəsən, bizim bir-birimizə dediyimiz dua kimi deyildi imama. Yoxsa, başa düşür ki, Zeynəbin Allahla bir rabitəsi var. Zeynəbin Allahla elə bir bəndə rəq münasibəti var ki, Allahın imamı buyurur ki, məni dua et. Bilirsiniz də, onların duaya ehtiyacı yoxdursa da, amma bərəkət bərəkətdir də. Biz ehtiyacı olmasa da, amma onun da bir dua. Biz salavatı nə üçün deyirik? Salavat əhl-i beytə bərəkətdir, elə belə demirik ki. Ona görə deyirik ki, bərəkət göndərilir onlara. İmam Hüseyn əleyhissalam o qədər həngamənin içində bacısından bərəkət olur deyə. Deyirdi ki, özə demir də məni dua, deyir, məni yaddan çıxartma bacı. Məni yaddan çıxartma dualarında. Heç orada dua yada düşür. Yəni, müsibət baş verib ki, cəmaat öləcək. Qırılacaq, Zeynəb əsr olacaq. Amma mövzuları bunların ibadətdə. Bunlar həyatın ana xəttindən xəbərləri var. Bir-birlərinə belə söhbətlər edirlər. Biz bizim yadımıza dua düşər, iltimas düşər. Çünki bunun ibadəti, bunun duaları nəyə? Və başqa bir sübutum da budur ki, Həzrəti Zeynəbin abid və Həzrəti Zeynəbin həqiqi bəndə və əzəmətli insan olmasının başqa bir sübutu budur ki, əgər belə əzəmətli insan olmasaydı, heç vaxt Kərbəlada o mövqədə dura bilməyəcək. Yəni, belə abid və ibadəti belə olmasa, heç vaxt insanın gücü çatmaz. Yəni, Həzrəti Zeynəb var idisə, gücü var idi, mənəvi gücü var idi. Mənəvi gücü olmasa, o müsibətlərin qabağında durmaq olmaz. Mənəvi gücü var idi ki, durdu. O mənəvi gücü həmin o ibadətdən almışdı. Bax, bu Zeynəbin abidliyi, bu Zeynəbin əzəməti idi.
Görürsünüz hansı bir məqamda. Yəni Kərbəla hadisəsi belə ona onun belə deyim, qəddinə əyə bilmir. Onu heç nədən saxlaya bilmir. Çünki özünün bir əzəməti var.